Bugün 10 aprel ölkəmizdə İnşaatçılar Günü qeyd olunur. Metro Layihə İnstitutunun da 77-ci il dönümü məhz İnşaatçılar Günündən üst-üstə düşür. Şəhər infrastrukturunun onurğa sütunu olan metropoliten və bu metropolitenin tərkib hissəsi olan layihələndirmə hissələrinin həyata keçirilməsi bilavasitə olaraq Bakı Metro Layihə İnstitutunun çiyinləri üzərindədir. Ümumiyyətlə Bakı zonasında, yəni demək olar ki, keçmiş SSR zonasında ən mürəkkəb geoloji qurunt sisteminə malikdir. Buna görə burada yəni layihələrə uyğun olaraq sərbəst, yəni keyfiyyətli layihələr əsasında həmin işlər müvəffəqiyyətlə başa çatdırılır. Bu illər ərzində gördüyümüz dəyərli işlər və həyata keçirdiyimiz layihələr böyük hörmətə layiqdir. Arzu edirəm ki, uğurlarımız davamlı olsun, hər yeni layihə bizə daha böyük nailiyyətlər gətirsin. 1979-cu ildən Bakı metropoliteninin çəkilişində quraşdırıcı cilingər və qaynaqçı kimi fəaliyyət göstərmişəm. Nəsimi, Azadlıq, Dərnəgül stansiyasının çəkilişində, Bənövşə xəttinin çəkilişində əməyim olubdur. Metropoliten rəhbəri qiymətləndirib, tərəqqi medalı veriblər və çoxlu təşəkkürlər, mükafatlar almışam. Bugün münasibəti ilə bütün ölkə mühəndislərini, inşaatçılarını, o cümlədən Metro Layihə İnstitutunun 77-ci il dönümü münasibəti ilə bu işdə, bu layihədə, bu infrastrukturda çalışan hər kəsi təbrik edirəm, möhkəm can sağlığı arzu edirəm, çətin və fədakar işlərində uğurlar arzu edirəm.